Müdrik hekayə. Gəl sənə yazmaq öyrədim. Bir cavan bütün elmləri öyrənəndən sonra gəlir müdrik bir adamın yanına. Ona belə deyir: İstəyirəm insanlara həyat yolu öyrədəm. Heç vaxt səhv eləməsinlər. Məndən müdrik olar? Olmaz. Niyə? Cavansan, ona görə. Çox bilirəm, nə olsun ki, cavanam? Üç sualıma düzgün cavab versən, deyirəm, səndən müdrik olar, yoxsa yox. Ver sualını. İki nəfər tüstü borusunu təmizləməyə gedir. Bir-birləri ilə danışmır, bir-birlərinin dillərini bilmirlər. Onlar sobanın borusundan evə girir. Birinin üzü qaralır, biri qaralmır. Kim üzünü yuyur? Əlbəttə üzü qara olan. Tapmadın. Üzü qara olan hardan bilir üzü qaradır? Düzdür, üzü ağ olan üzünü yuyur. Çünki elə bilir ki, onun da üzü qaradır. İkinci sualımı verirəm. İki nəfər sobanın borusundan evə girir. Birinin üzü qaralır, biri qaralmır. Kim üzünü yuyur? Bu sualı bayaq verdin, cavab verdim. Üzü ağ olan üzünü yuyur. Cavabı tapmadın. Təmiz üzlü yuyunursa, çirkli üzlü olan da yuyunur. Başa düşür ki, təmiz üzlü yuyunursa, deməli yoldaşının üzünü görüb yuyunur. Ona görə o da yuyunur. Deməli, hər ikisi yuyunur. Mən bunu fikirləşmədim. Üçüncü sualını ver. Üçüncü sualı verirəm. İki nəfər sobanın borusundan evə girir. Birinin üzü qaralır, biri qaralmır. Kim üzünü yuyur? Həmin sualın cavabını tapdıq da, dedi axı, hər ikisi yuyunur. Elə deyil, çirkli üzlü baxır təmiz üzlüyə. Getmir yuyunmağa. Elə bilir ki, onun da üzü təmizdir. Təmiz üzlü də baxır ki, çirkli üzlü yuyunmur. Fikirləşir ki, çirkli üzlü yuyunmağa getmirsə, deməli, mənim üzüm təmizdir. Yuyunmaq lazım deyil. Düzdür, boynumu alıram ki, səhv cavab verdim. Mənə bir sual da ver, xahiş edirəm. Axırıncı sualımı verirəm. İki nəfər sobanın borusundan evə girir. Birinin üzü qaralır, biri qaralmır. Kim üzünü yuyur? Aman Allah! Axı tapdıq ki, truba təmizləyənlərin heç biri yuyunmur. Niyə yenə həmən sualı verirsən? Başqa sual ver də. Sualın cavabını sənə öyrətməliyəm. Təslim oluram, düzgün cavabı özündür. Düzgün cavab odur ki, qapqara sobadan düşən iki nəfərdən birinin üzü qapqara qaralıbsa, heç vaxt ola bilməz ki, digərinin üzü ağappaq qalsın. Deməli, sualın özü düzgün deyil. Müdrik o şəxs deyil ki, hər suala cavab versin. O sualın düzgünlüyünü də dərk etməlidir. Sən də dərk elə ki, məndən müdrik olar, sualını düzgün vermədin. Niyə ki? Cavansan, həyatın çoxunu yaşamamısan. Çətinə düşməmisən, həyat sınaqlarından keçməmisən. Necə müdrik olub insanlara həyat yolu göstərə bilərsən? Bir yoldan keçməmisənsə, necə həmin yola bələdçilik etmək olar? Həyatı yaşamadan, yaşamağın yolunu bilmədən, onu insanlara öyrətmək bilirsən nə deməkdir? Nə deməkdir? O deməkdir ki, özün hərfləri tanımaya-tanımaya, deyirsən, gəl sənə yazmaq öyrədim.